İndi bir yerden gülərik. Deyirəm ay İlkin, o tortla yaman partlatdı neyi? Tort söhbəti. Tort olsun. Hə, tort olsun. Tort olsun. Bir dənə ona baxan sonra sənin sualın var. O tort olsun. Bir dənə onun videosu burada olsun. Bir dənə baxaq. Sənə baxam ama. Tort salamatdır. Məri, deyirəm ki, yaxşı ki, bahalı tort zakaz vermiş sənə, yoxsa günümüz qar olardı. Əşi pişirdirdiyim 5 manatlıq tortdu dana, Bakıdan gələnin 100 dəfə soruşuqsa, tort salamatdır. Kasım adamam, da nə olmalıdır? Hazır onu dünənləri, mənim bir dostum var tort pişirən. Ona WhatsApp-da səs attım. Qoy sənə dediyim, yazdım ona ki, 4 bucaqlı tort olsun, yanında Ford olsun. Yanında nevələr olsun, almalar olsun, yeşiklər olsun böyürdə. Bir nəzərlərində apensin olsun, öbürsündə mandalin olsun. O da mənə qayıt ki, yeşik kişisən, ağlın olsun. O boyda şeyin etər yox onun üstünə. Axırı, dedi nə bilirəm, orada düzəltdirəcəm. Çölü qoyum təpa. Nefin? Nə var deyib ki, tortun üstündə olsun, iyi. Bir şey qalıb rəhmətli dədən nənə da şəkli tortun üstündə olsun, ay nədir? Deyirəm ki, mən bu tort şirkətlərinin yerinə olsaydım... Hamısı mənə tək eləmişdi, amma biri də zəng vurmaq ki, gəl reklam zəng. Bax, bu da bu. Tək edib paylaşırlar. Nə olsun? Hamısını attım bloka. Bir dənə tort deyirəm. Ay, o boyda tortdan sonra bir dənə çak, zəng, gəl bunu yaz, səs, para, pul, gedin qabağa da. Bəl vermək kartla 30-dur, iyi baxın. Ay, sağ ol. Valla.